Payız-qış mövsümü ənənəvi kommunal problemleri də özü ilə gətirir. Hazırda insanları düşündürən ən vacib məsələlərdən biri kommunal xidmət göstərən qurumların qışa hazır olub olmamasıdır. Aidiyyatı qurumlar isə öz növbəsində 2020-2021-ci illər qış mövsümünə tam hazır olduqlarını deyirlər. Azərişıq Açıq Səhmdar Cəmiyyətindən bildirirlər ki, ölkə üzrə bütün paylayıcı şəbəkələr və ötürücü xətlər ən müasir tələblərə uyğun quraşdırılıb. Bu səbəbdən də ciddi problemlər olması gözlənilmir. Azərişıq ASC müasir elektrik enerji təchizatı sistemlerini elə formalaşdırır ki, təbiət hadisələri, kənar müdaxilə faktorları istehlakçıların fasiləsiz enerji təminatına daha az təsir etsin. Abonentlerimizin hər hansı bir sualı yaranarsa, dərhal 199 qısa nömrəsi ilə çağrı mərkəzi ilə əlaqə saxlasınlar. Elektron xəritəyə inteqrasiya olunan bu sistem bütün ölkəni əhatə edir və dərhal 24 saat fasiləsiz xidmət göstərən qəza xidmətinin operativ müdaxiləsi nəticəsində baş verən nasazlıq uyğun qısa vaxt ərzində aradan qaldırılacaq. Paylayıcı şəbəkələrin yenilənməsi, gücləndirilməsi və müasirləşdirilməsi prioritet hədəflər olmaqla yanaşı, elektrik enerjisi itkilərinin azaldılması da xüsusilə diqqətdə saxlanılır. Azəristilik Təchizat Açıq Səhmdar Cəmiyyətindən bildirirlər ki, mövsüm ərzində cəmiyyətə məxsus 559 qazanxana istismar edilməklə 3870 yaşayış binası, o cümlədən 182000-ə yaxın mənzil, 288 məktəb, 157 uşaq bağçası, 161 səhiyyə müəssisəsi və 1950 digər sosial və təsərrüfat obyekti istiliklə təmin edilir. Qurumdan əmin edirlər ki, qış mövsümündə hər hansı bir problemin yaranmasını gözlənilmir. Hazırda Azərislik Təchizatın 2020-2021-ci illər payız-qış mövsümündə işləməsi nəzərdə tutulan bütün qazanxana və istilik məntəqələri mövcud parametrlərə uyğun öz fəaliyyətlərini davam etdirərək yaşayış binaları və sosial obyektləri istiliklə təmin edirlər. Mövsüm ərzində istilik mənbələri tərəfindən istehlakçıların fasiləsiz və etibarlı istiliklə təmin olunmasında hər hansı bir problemin yaranacağı gözlənilmir. Azəri Qaz İstehsalat Birliyi də gücləndirilmiş rejimdə fəaliyyətini davam etdirir. Qurumun rəsmisi qaz təchizatında hər hansı bir problemin yaşanmaması üçün qaz xətlərinin təmir olunduğunu, bəzi ərazilərə isə yeni qaz xətlərinin çəkildiyini deyir. İlin əvvəlindən təmir olmuş müxtəlif diametrli qaz xətlərinin uzunluğu 206,2 km olub. Təkcə oktyabr ayında 28,7 km qaz xətti təmir olunub. İlin əvvəlindən ümumiyyətlə yeni çəkilmiş müxtəlif diametrli qaz xətlərinin uzunluğu isə bu il üçün 1261,6 km olub. Ötən ay ərzində də 156 km-dən çox qaz xətti çəkilib. Bu il qazlaşma işləri də həyata keçirmişik ki, bu 2020-ci il üçün 43 yaşayış məntəqəsi və 43 yaşayış massivini təşkil edirdi. 25 yaşayış məntəqəsində 2784 fərdi yaşayış evi və 34 yaşayış massivində 6680 fərdi yaşayış evi təbii qazla artıq təmin edilib. 14 yaşayış məntəqəsi və 2 yaşayış massivində isə işlər tamamlanıb, qaz açılışına dair son prosedurlar icra edilməkdədir. Yerdə qalıb cəmi 4 yaşayış məntəqəsi və 7 yaşayış massivi ki, bunların da ilin sonuna qədər tamamlanması nəzərdə tutulub. Qazın təzyiqində hansısa bir problem yaranarsa və yaxud da ki, hardasa bizim xəbərimiz olmadan deyək ki, bir qəza hadisəsi baş verib, bir təchizatda dayanma müşahidə olunarsa, biz xahiş edirik ki, abonent 104-185 sayılı çağrı mərkəzinə mütləq zəng edib məlumat versinlər. Eyni zamanda 0773-104-104 sayılı bizim WhatsApp aktiv nömrəmiz var ki, səsli görüntülü mesajlarını göndərə bilərlər. Azərsu Açıq Səhmdar Cəmiyyəti payız-qış mövsümünə hazırlıq proqramı çərçivəsində həm içməli su, həm də tullantı su infrastrukturlarının mövcud vəziyyətini qiymətləndirib, lazımi təmir-bərpa reabilitasiya işləri aparıb. Qış mövsümündə su ilə bağlı da heç bir problemin olmayacağı bildirilir. Bizim bütün nasos stansiyalarımız, istər su nasos stansiyalarımız, istər kanalizasiya nasos stansiyalarımız, anbarlarımız, daşıyıcı xəttlərimiz, kollektorlarımız hamısı tam gücü ilə bu qış dövründə fəaliyyət göstərəcək. Ümumiyyətlə, qış dövründə içməli su ilə bağlı əsas problem donma halları ilə baş verir və bilirsiniz ki, bizim sistemdə daim 24 saat su var. Azərsu Səhmdar Cəmiyyətinin tikdiyi və istismar etdiyi xəttlərin hamısı yerin altına, yəni torpağın altına çəkilib və onların donma ehtimalı demək olar ki, yoxdur və ötən ilin təcrübələri də göstərir ki, ən çox donma hadisələri fərdi evlərində, xüsusən yerüstü çəkilən primitiv qaydada, fərdi qaydada insanlar tərəfindən çəkilmiş yerüstü xətlərdədir və biz də daim insanlara belə tövsiyə edirik ki, bu xətləri izolyə siləsinə və ya da ki, torpağa bastırsınlar ki, bu donma halları baş verməsin. Tullantı su infrastrukturuna gəldikdə isə biz mütəmadi olaraq xətlərimizi yoxlayırıq, kanalizasiya baxış quyuların, yağış barmaqlarını təmizləyirik, çöküntülərdən, lildən, torpaqdan və digər bərk məişət tullantılarına və artıq bu günləri bizim sistemlərin tam ötürücülük qabiliyyəti təmin olunubdur və artıq qış aylarında da bu sistemlərin hər
ikisi tam yüzüyle işleyecektir. Beləliklə, bütün qurumlar qış mövsümündə heç bir problemin olmayacağına əmin edirlər. Nəzərə alsaq ki, bu il daha soyuq qış proqnozlaşdırılır, onda kommunal qurumların da üzərinə daha ciddi iş düşür.